Nazim əmi kimi adam niyə bir eləsin axı? İndi hər şeyi bilirəm. Dilarə də deyir ki, qardaşımdır, öyən də yoldaşı. O bütün yalanlar danışan Kamrandı. Bir dəqiqə. Nə? Reyhan niyə bilməməlidir ki, sən evlisən? Rədd ol, gözüm səni görməsin! Rədd ol dedim sənə! Pulumu qaytaracaqsan, qonşuları da rahat salacaqsın. Ramiz, mənə düzünü denən. O suviniri Kamran uğrayıb, yoxsa Şamil məllim? Ata Ocağı, 23 dekabr, saat 22'de, Xəzərdə.